Hörmətli və dəyərli mənim Azərbaycan xalqım, hər birinizi salamlayıram mən buradan, Samara şəhərindən, Volqa boyundan, uzun müddətdir, evdən, obadan, millətdən, xalqdan, aralı düşməyimə baxmayaraq, qürbətdə yaşamağıma baxmayaraq, mənim şanım, şöhrətim olan Azərbaycan xalqından ürəyim döyünür. Döyünür. Bütün həyatımı da elə Azərbaycan xalqından mən başa vurmağa, onların yolunda, onların həyatında bütün gözəl yeniliklər, gözəl gələcəklər arzusunla yaşamışam, yaşayıram və yaşayacağam da. Ömrümün geridə qalan hissəsini bir ağsaqqal olaraq, bir millətin oğlu olaraq bir də şey demək istəyirəm. Bu Fuad Abbasov haqqında dostlar, mən gözümlə gördüyümü deyirəm. Gözümlə gördüyümü deyirəm ki, Fuad Abbasov Moskvada necə çalışdığını millət üçün, xalq üçün, millətin yolunda, xalqın yolunda təpətək o nadürüstlərin üstünə qalxıb getməyini, yəqin ki, bir mən yox, neçə milyonlarla əhali görürdü. Ürəyi var olsun. Bir adam ki, millətini sevməsə, inanın, o ailəsini də sevə bilməz. Yəni, mənim o Fuad Abbasova o qədər inamım var, o qədər inamım var. Mənə heç nəyə lazım deyil onun. Mənim özümün Allaha qurban olan hər şeyim var. Nə verib, o da bəsimdir. O da məni qani eləyir. Hər tərəfli. Bir dənə mənim qani etməyən Azərbaycanda mənim o deputat kürsündə bəzən elə insanlar oturur, adlarını çəkməyəcəm. Valla, adamın gülünç, gülməyə gəlir. Mən istərdim ki, bütün Azərbaycan millətindən, Azərbaycan xalqından orada iki nəfəri görməyi çox özümü xoşbəxt sayardım. Nuranə Axundovanı və Fuad Abbasovu. Var olun. Allah eləsin ki, Allah eləsin ki, böyük, çox suav iş görər bizim millət, bizim xalq ki, o ikisi o deputat kürsündə əyləşsinlər. Bir daha bütün Azərbaycan xalqına xoş gələcək, gözəl günlər arzu edirəm dostlar. Var olasınız.